Şimdi Qarabağın məşhur müəllimi olmuş Xan Şuşinski haqqında məlumat verəcəksin. Bəli, elə layihə çərçivəsində davam etdirilən günlərdə artıq biz günlərdir ki, növbəti müəllimlərlə tanış olmuş oluruq və bugün də Xan Şuşinski haqqında məlumatı nəzərinizə çatdıraq ki, Azərbaycan muğam sənətini korifeylərindən Qarabağ Xanəndəlik Məktəbinin görkəmli nümayəndələrindən biri adı İsfəngər olan böyük sənətkar Şuşa şəhərində anadan olub. Görkəmli xanəndə 1963-cü ildə Azərbaycan Dövlət Filarmoniyasının nəzdində muğam studiyası yaradaraq gənc xanəndələrə muğamın sirlərini öyrədib. O həmçinin Azərbaycan Dövlət Musiqi Məktəbində dərs deyib. Muğam ifaçılarının yeni nəslinin yetişməsində əvəzsiz xidmətlər göstərib. 1973-1979-cu illərdə Asif Zeynalov adına Orta İxtisas Musiqi Məktəbində pedaqoji fəaliyyətlə məşğul olub. İsfəndiyar Cavanşirov gənclikdə ona verilən xan adının məsuliyyətini ömrünün sonuna dək daşıyıb, Azərbaycan musiqisinin həqiqi xanı olub. Xan çıxışlarının birində üzünü gənc xanəndələrə tutaraq vəsiyyətini edib. Mən muğamı ulu ustadlardan öyrənə-öyrənə, illərin çətin sınağından min bir əziyyətlə keçirərək, yad nəfəslərdən qoruyaraq gənc nəsillərə bu günümüzə gətirib çıxardım. Sizdən də bir təvəqqəm var. Bu ərmağanı qoruyun, gələcək nəsillərə olduğu kimi çatdırın.